Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün müəllimlərin hazırlıq mərkəzində sertifikasiya ilə bağlı aparılmış sınaq imtahanında iştirak edən bəzi suallar qeydə aldım. Gəlin baxaq. Set kompleks ədəddir. Ümumiyyətlə, biz bilirik ki, kompleks ədədin cəbri şəkildə yazılışı A üstəgəl B kimidir. Z üzəri xətt var bir də bizim misalda. Z üzəri xətt A çıx B idi. Modul var bir de bizim misalda, onu da hatırladım, kompleks ədədin modulu a kvadrat üstə b kvadrat kökü altında kimi tapılır. Qaydadır. İndi z üzeri xəttin modulu deyilə həmin qayda olur, yəni mənfi b olsa da kvadratı orada b kvadrat. Belə. İndi isə misala daxil olaq. Elə bir misalı yazaq. Z vur Z üzəri xətt üstə qəl 2 vur Z üzəri xətt bərabərdir 8. Olarsa modul Z-i tapın. Z-in yerinə uşaqlar elə bil ki biz A üstə qəl B qoyuruq. Verilmiş bərabərlikdə. Z üzəri xəttin yerinə isə A çıx B-i qoyuruq. Z üzeri xəttin modulu kök altında A kvadrat üstə B kvadratdır. Onu yuxarıda qeyd eləmişəm. Belə. İndi A plus B-ni A minus B-yə vuranda A kvadrat minus B kvadrat. Yəni A plus B, A minus B. O mənada A kvadrat üstə qəl B kvadrat alınır. Onu aşağıda deyim niyə. Çünki A kvadrat çıx B kvadrat I kvadrat olur. Sadəcə orada I kvadrat mənfi 1-dir deyə bildiyiniz kimi. I kvadrat mənfi 1-ə bərabərdir kompleksdə. O yüzden orada A kvadrat üstə qəl B kvadrat olur. I kvadratın yerine mənfi 1 qoyandı. Beləliklə, üstə qəl 2 qalır bunlar. Sonra ilə bil ki, A kvadrat üstə B kvadratına bir T deyirik uşaqlar. Bir T deyirik. Bak belə. A kvadrat üstə qəl B kvadrat bərabərdir. T əvəzləməsi aparırıq. Burada T qoyuruq elə bil. Burada da T qoyuruq. Olur T üstə qəl 2 kök altında T bərabərdir 8. 2 kök altında T bərabərdir 8 çıx T. Yəni T'nin 4 olduğu görsənir. Amma yenə də hər iki tərəfi kvadratı yüksəlsək riyaziyyat olaraq. 64 çıx 16 t üstə qəl t kvadrat və bunu sadələşdirsək, olur t kvadrat çıx 20 t üstə qəl 64 bərabərdir 0. Və burada t1 müsbət 16, t2 isə müsbət 4 olur. Amma 16 kənardır uşaqlar, kənar kök, kö, nöqtə kö, yəni kənar kök. Niyə? Çünki bir burada t 16 olarsa bu kənar kökdür, ödənmir. Bir dən baxın, t 16 qoysaq, doğru bərabərlik alınmaz. O yüzden T'nin qiyməti 4 qəbul olunur. Deməli, A kvadrat üstə B kvadrat 4-ə bərabərdir. Bizdən Z ədədinin modulu tələb olunur. Yuxarıda qeyd etdiyim kimi qaydası kök altında A kvadrat üstə B kvadratdır. Demək ki, kök altında 4 modul Z bərabərdir 2 alınır. Növbəti sual trigonometri bərabərsizliyidir. Bunu qayda ilə yazanlar da var, çevrə üsulu ilə yazanlar da var. Yəni çevrə üsulu ilə baxaq. Qayda ilə deyəsəm burada nəsə mən istəyirəm bu dəfə çevrə ilə girəm. Deməli, normalda bu da bizim şərtimiz 90 dərəcə 180 dərəcə arası bu bərabərsizliyi ödəyən hərlər çoxluğunu tapın. Ümumiyyətlə, sinus bilirsiniz, buna bir neçə cür giriş eləmək olar. Yəni, bu belə də danışmaq olar. Baxır, necə, kim necə, yəni, misalın yanaşma tərzi. Məsələn, kök altında 2 bölü 2, normalda biz bilirik ki, sinus 45 dərəcədə və yaxud 135 dərəcədə alır. İndi söhbət ikinci rübdən gedirsə, deyək ki, belə bir şey. Və sinus ikinci rübdə azalandı. Və ikinci rübdə azalandısa, demək, x-ın 135 dərəcədən böyük olması lazımdır. Yəni, belə danışmaq olar, müxtəlif çox yanaşmaq olar. İndi mən onu vahid çevrədə göstərəcəm və o açıq-aşkar görünür. Yəni, bu şəkildə artan azalan istiqamətində danışsa, 135 dərəcə pi-yə qədər ikinci rübdə çünki azalandı və x-ın 135-dən böyük olması lazımdır. Yəni, elə də cavabı təyin edə bilərik, amma indi çevrə üsuluna baxaq. Bir bu vahid çevrədir, yəni radiusu 1-ə bərabər olan, mərkəzi koordinat başlanğıcında yerləşən vahid çevrədir bildiyiniz kimi. Və kök altında 2 bölü 2, yəni y oxunu kəsəndə sinus var.
da y oxundan belə veririk. Deməli sinus kökdə 2 bölü 2-ni bir 45 dərəcədə alır, bir də 135 dərəcədə alır. Burada 180 dərəcədir. Yəni o vahid çevrədə də qəşəng görsənir ki, 135-180 arası o bıçaq mütləq bu arada gəzəndə, yəni bu 135-180 arası olanda o kökdə 2 bölü 2-dən kiçik qiymətlər almağa başlayacaq. Amma məsələn böyük olanda 135-dən o artıq kökdə 2 bölü 2-dən, çünki kökdə 2 bölü 2-nin özü buradır. Böyük qiymətlər almağa başlayacaq. Ona görə o çevrədən də görünür ki, kökdə 2 bölü 2, yenə deyirəm, özü buradır və ondan az qiymətlər alması üçün bucaq 135 dərəcə, 180 dərəcə arası gəzməlidir. Sadəcə biz 135-i açıq saxladıq, çünki kökdə 2 bölü 2-nin özünü almayıb, burada ciddidir, bərabər olsaydı qapalı eləyərdim. P-ni niyə daxil elədim? Çünki onlar özləri daxil eləyiblər, həm də ki, aydın məsələdir o. Sinus P 0-da kökdə 2 bölü 2-dən kiçikdir. Bu sual bilirsiniz, bu düz bucaqlı üç bucağın katetləri burada verilib. A bərabərdir 12, B bərabərdir 16. Və onun daha xaricinə çəkilmiş çevrələrin mərkəzləri arasındakı məsafə soruşulur burada. Birinci onun hipotenuzunu tapmalıyıq. Katetlərin kvadratları cəmi kök altında. Pifaqor teoreminə görə 12-nin kvadratı üstə qəl 16-nın kvadratı. 12 və 16 onun katetləridir. Və burada hipotenuz 400 və 400-ün kvadrat kökü 20 alınır. 20 alınır. İndi gən böyük R-i tapaq deyəcəm niyə? Böyük R xaricə çəkilmiş çevrəsinin radiusu da düz bucaqlı üç bucaqda və onun tapılma qaydası C bölü 2-dir, yəni hipotenuzun yarısıdır. Beləliklə 20 bölü 2, 10. Düzdə, indi kiçik R, yəni onun daxilinə çəkilmiş çevrənin radiusunu hər kəs tanıyır. A üstü qəlbi, çıx C bölü 2. Onu istifadə edəyəm. 12 üstə 16 çıx 20 böl 2 olur 4. İndi bu çevrələrin mərkəzləri arasındakı məsafəni istəyir və belə bir qayda var. Mən onu tanıyıram. Yəni topluda deyəsən rasta çıxmır, amma var qaydalarda. Belə bir qayda var, onu istifadə eləmək lazımdır. Yəni bu böyük yeri tapmışıq, kiçik yeri tapmışıq və orada yerinə qoymalıyıq, dəyərli izləyicilər. D bərabərdir. Böyük yerin kvadratı, yəni 10-un kvadratı çıx 2 vur 10 vur 4. Biləm. 100 çıx 80, 20 qalır cavabda. Hə, orada D kvadratı üzr istəyirəm. Qaydada D kvadrat bərabərdir 20, D də bərabərdir kök altında 20. Yəni 2 kök altında 5. Yəni, bu qaydadır. Yəni, bunu hər kəs tanıyır, abitrent dərsində tanıyır. Güvən kitablarında desən var, topluda dəqiq deyə bilmərəm, onu desən yoxdur. Bu sual var bizim topluda da. Yəni, olarsa x, y hasilini tapın. Burada necə giriş edirik? 2, y atırıq sol tərəfə, 3 bölü x-i sağ tərəfə atırıq belə. Sonra burada 2-ni mötərzi xaricinə çıxardırıq sol tərəfdə, sağ tərəfdə x, y-a ortaq məxrəc götürürük və 3 x çıx y qalır. Bilirsiniz, burada x çıx y-a bölürəm hər iki tərəf. Əslində, məşğul ola bilmək yoxdur, amma niyə bölürəm? Çünki x çıx y sıfırdan fərqlidir və hər iki tərəfi sıfırdan fərqli bir ədədə bölmək mümkündür riyaziyyatda. O yüzden bunu bu şərti burada verib. Yani rahat rahat x minus y-ları apardıqdan sonra 2 bərabər də 3 böl x, y qalır və buradan çarpaz vursaq 2 x, y bərabər də 3-ə və x, y bərabərdir 3 böl 2. Yəni 1 tam 10'da 5 alır. Növbəti sualın hansı qiymətlərində təyin olunmuşdur? Üstü funksiyadır. Ümumiyyətlə, dərsliyimizdə, 10-cu sinif dərsliyimizdə olan bir qaydadır. Y bərabərdə A üzəri X şəklində olan funksiya üstü funksiyadır və burada A 0-dan böyükdür və A 1-dən fərqlidir. Bu, artıq dərsliyin verdiyi, deyək ki, qayda kitablarında olan qaydadır. Oradan elə bir giriş edirik və bu qüvvətin əsasını, yəni A böl 3 çıx 2 ifadəsini böyükdür 0 yazırıq, amma həm də fərqlidir 1 yazırıq. Ona görə orada alınır A böyükdür 6, bildiniz də 2 sağa keçdi, 3-ə vurdum, 2-nə 6. Burada da 2 sağa keçdi, 3 oldu və A bölü 3 fərqlidir 3, orada da 3, 3, hər iki tərəfi 3-ə vurdum. Belə deyim, qaldı A fərqlidir 9, düzdür mü? İndi 6-dan böyük, amma 9-dan kiçik. Deməli, A-nın daxil olduğu interval 6-9 birləşmə 9 müsbət sonsuzluq olacaq. Yəni, 6-dan böyüklər, amma 9 xaric. O yüzdən bu şəkildə variantı təqdim edirik.
Bu var bizim topluda da. Bilirsiniz deyir fx dövrü funksiyası, onun dövrü 5'dir ve tek funksiyadır. Bütün ədəd oxunda təyin olmuş tek funksiyadır. Tek funksiya deyəndə bütün ədəd oxunda təyin olmuş tek funksiya ilk ağlımıza gələn f0 bərabər 0. Bu bizim diqqətimizdə burada qalsın. Hətta lazım olacaq. İndi baxın, f1 bərabərdir 4 olarsa, dövrü 5 nə deməkdir? Yəni elə bil ki, bu argument 5-5 artanda bu funksiyanın qiyməti yenə 4 qalır. Elə ki, fx bərabərdir fx üstəgəl t belə deyim. Yəni var topluda da. Yəni elə bir biri dövrü qədər artırıram. Demir dövrü 5-dir, yəni t5-dir. Bax deyir dövrü 5-dir. Bu 4-ü 5 qədər artırıram olur f6. Yəni nə 5 qədər artıra bilərəm yaxud azalda bilərəm, fərqi yoxdur. İndi onu 5 qədər azaltsam olur 1 çıx 5 mənfi 4, yenə 4 olur. Yenə 5 qədər azaltsam, yəni bu mənfi 4-dür. Mənfi 4 çıx 5 mənfi 9 və onun qiyməti yenə də eyni qalır. Beləliklə misalın özündən başlayaq. İndi bax sualımızı yazıram. Hə, indi F-9'un qiyməti məlumdur. Burada 4'dür. Burada nə var? F4 var orada. Tək funksiyada. İndi sizə bir dənə söz deyim de uşaqlar. Əgər F-4 4'e bərabərdirsə, bu F tək funksiyası bu mənfini çıxarda bilər mötərizə xaricinə. O dəqiq məsələdir. Çünki F-4 mənfi F4'dür tək funksiyalarda. Bildiyiniz kimi, hatta istəyiz qaydanı hatırladım. F mənfi X mənfi F-X'dir tək funksiyalarda. O yüzden F mənfi 4 mənfi F4'dür ve beləliklə F4 özü de mənfi 4 olmuş olur. Beləliklə F4'ün de yerine mənfi 4 gəlin qoyaq. Olur 4 vur mənfi 4, mənfi 16, mənfi 16'ın modulu 16 olacaq. Üstəgəl burada da F0 var. Ondaki yuxarıda dedim ki, o 0'da. O yüzden orada da 0 alınır. Mənfi 16'nın modulu 16. Üstəgəl 0, 16 qalacaq. Maraqlı sualıydı. Trigonometri təlini bilirsiniz. Mən yenə də qaydanı xatırladıram. Çünki sertifikasiyana bağlı iştirak edən müəllimlər var ki, onlar faillər bir neçə vaxt fasilə vermiş olurlar və müəyyən təkrarlara ihtiyacı olur. Kotangens x bərabərdir a tənliyini kök düsturu yəni xatırlatmalara daha doğrusu ihtiyacı duyulur. Arkotangens a üstəgəl pi k bu tənliyin kök düsturudur, dəyərli izləyicilər. Və elə bir bu argumenti deyil, bir o olduğu kimi qalır. 2x çıx pi böl 4 olduğu kimi qalır, bərabərdir. Belə deyim, kotangens sağa keçir. Olur arkotangens. Arkotangens mənfi 1 kimi elə bil. Üstəgəl orada da pi k olmalıdır. Hə, mən indi bir şey yadınıza salım. Arkotangens mənfi alfa bir pi çıx arkotangens alfada. Arkosinusun da xasiyyəti belədir, arkotangensin da xasiyyəti belədir. O yüzden arkotangens mənfi 1 pi çıx arkotangens 1'dir. Arkotangens 1 isə pi böl 4'dir. Onlar gedir elə bil. Və x-ə 2-yə bölək. Və bu artıq cavabdır. Sevdim bu sualı. Qeyri-müəyyən integral blokda yoxdur. Bəli, amma təbii ki, və yaxud sertifikat qaydası. Bilirsiniz, burada maraqlı olan nədir uşaqlar? 2x üstəgəl y üzəri x. Amma diferensial işarəsi dy-də. Bu bilirsiniz nə deməkdir? Yəni, burada y dəyişəndir. Bu onu sənə demək istəyir. Yəni y dəyişəndir. Yəni sənin integral altı funksiyandır. Yəni bax burada. Burada y-dan savayı nə varsa o ədəd sayılır. Y dəyişən olmalıdır. İndi bax təkrar edirəm. İnteqral 6 funksiyada, bir dənə baxın integral 6 bax bu funksiyaya. Görürsüz orada y yoxdur onun tərkibində. 2 dənə x var. Onlar ədəddirlər. Yəni bu dy onu demək istəyir. Yəni y-dan savayı nə varsa hamısı ədəddir. İndi burada ifadəmizdə də y yoxdur. Yəni x də 2-nin yanında, n-in üstə. Yəni onlar artıq bir ədəddirlər. Aydındır mı?
Mesela ben sorursam A'nın iptidaisi nedir diyeceğiz AY. Çünkü A bir ədəddir. Mesela 5'in iptidaisi nedir? 5x kimi tanısanız da 5y'dir. Demek olar indi o hərf problem değil. O yüzden 2x'in iptidaisi elə bil 2xy sayılır. Aydındır mı? Mesela necə A'nın iptidaisini AY deyilsense 2x'in iptidaisini 2xy deyəcəksən. Üstü qədər. Y üzeri x'e de həmçinin. Necə 2'nin iptidaisini 2y deyirsən Y üzeri x'in iptidaisini Y üzeri xy deyəcəksən. Üstü qədər C de var orada sabitdir. Bu sualda sevdim. En rəqəmli bir ədəd verilir. 81 sayda sadə olmayan natural bölən olarsa en neçədir? Ümumiyyətlə bilirsiniz bu nə demək istəyir? Yəni 15 burada belə ne? Deyir en rəqəmli. Yəni bunların hamısının sayı en qədərdir. En sayda. Düzdür. İndi burada o 1 ilə 5-i çıxsaq sıfırların sayı en çıx 2 qədər qalır. Düzdür uşaqlar. Çünki 1 ilə 5 2 rəqəmin çıxır. Ümumi en saydadır. Sıfırların sayı en çıx 2 qədər qalmış olur. İndi dəyərli izləyicilər, mən bu ədədi 15 vur 10 üzeri en çıx 2 kimi yaza bilərəmmi? Əlbəttə. Çünki sıfırların sayı en çıx 2 qədərdir. Bərabər. İndi getdi. Yəni çətini bu misala girdi. Girəndən sonra gediş asandır. 15 3 üzeri 5. 3 vur 5-dir. 12 10 üzeri n minus 2'ni 2 üzeri n minus 2 vur 5 üzeri n minus 2 kimi yazırıq. Bir burada 5'lerin üstü toplanır. Bu 3 kalır, bu heç. 2 üzeri n çıx 2 de kalır, o da heç. 5 kalır, kuvvet üzeri toplanır. N çıx 2 üstte 1 olur, n çıx 1. Belə. Bu bir ədəddir. Bilmirəm neçədir, ama bir ədəddir. Neçədirsə, onun 3 tane sadə böləni var. Neçədirsə. Nihardan bilirəm, bu vuruqlardan bilirəm. 3, 2 və 5. Yəni, faktiki onun 3 dənə sadə böləni var. Neçədirsə, onun 3 dənə sadə böləni var. Biri 3, biri 2, biri 5. Bu onun sadə bölənləridir. İndi bu deyir, sadə olmayan. Aydındır mı? Bu deyir, sadə olmayan. Deməli biz, gəlin bir eləyək, onun bütün natural bölənlərinin sayını tapaq, bu sadə bölənlərin sayını çıxaq, yerdə qalsın sadə olmayan bölənlərin sayı. Tamam. İndi getdiyi natural bölənlərin sayı dəstəruna görə natural bölənlərin sayını tapmağa. Onu da dəyərli izləyicilər sizlərə xatırladacağım. A üzeri n vur, B üzeri n vur, C üzeri K şəklində verilmiş ədədin natural bölənlərinin sayı bu qaydayla tapılır. N plus 1, N plus 1, K plus 1. Aydındır mı? Belə. Biz burada da bir 2'nin üstünü artırırıq, n'nin üstünü artırırıq. Bir de 1 var burada, 1'i de bir tane artırırıq. 1 üstte 1, 2, n-2'ni bir de artırıram, n-1, n-1'i de bir tane artırıram, n. Bu natural bölənlərin sayıdır. İndi yuxarıda dediğim kimi, indi artıq cavaba gedirik. Cavab. Deməli, natural bölənlərin sayından, yəni 2n kvadrat çıx 2n'dən, çıxırıq sadə bölənlə. Bu natural bölənlərin sayı, bu da sadə bölənlərin sayı. Yerdə qalır sadə olmayan, yəni 81 bizə verilib. İndi gəlin bunu həll edək. 2n kvadrat çıx 2n çıx 84 bərabərdir 0. Gəlin bunu 2-yə bölək. Bu bir kvadrat tənliyidir. Olur n kvadrat çıx n çıx 42 bərabərdir 0. Ve burada n1 7, n2 ise mənfi 6 alınır. Ama biz tabii ki mənfi 7'ni götürürük. Çünkü natural, söhbət natural olmalıdır elbet. Belə cevabı 7'dir. Axırda bu da. Demek bu da çətin deyil, dərli izləyicilər. Elə bir x kvadrat çıx 5x üstü. Bu bloka da gələ bilər. Üstü gəl, elə bir bu ifadə var. Ha? X kvadrat çıx 16x üstü 64. Uşaqlar, o x çıx 8'in kvadratıdır. Kvadrat kökü aparır. Modulda x çıx 8 qalır bildiyimiz kimi kvadrat kökü apardısa ifadə mütləq modulda çıxır. İndi x çıx 8 verilən şərtə görə modul daxili ifadə özünü necə aparır? Gördüyünüz kimi x 8-dən balacadır. X 8-dən balacadırsa onda x çıx 8 özünü mənfi aparır. O yüzden bil orada x çıx 8-in modulu 8 çıx x olur.
O isə x sıx 3-ün kvadratıdır. Və yenə də kvadrat kökü aparır. Modulda x sıx 3 qalır, amma x 3-dən böyükdür. X 3-dən böyükdürsə, baxın şərtə, x 3-dən böyükdür. X 3-dən böyükdürsə, onda x sıx 3-ün modulu ilə x sıx 3-dür. Bu qədər. Ümumiyyətlə, kanalımda miqə dəstək və yaxud sertifikasiyaya dəstək və yaxud blok fənlərə dəstək artıq bir neçə gündür ki, start götürür və davam da edəcək Allahın izni ilə. Hər birinizə uğurlar.